Salam əziz izləyicilər. Bu gün biz sizə fe'lin qrammatik məna növlərini izah edəcəyik. Bura qeyd edək. Fe'lin qrammatik məna növləri. Fe'lin qrammatik məna növləri subyektlə obyektin qarşılıqlı münasibətinə əsaslanır. İndi gəlin görək subyekt nədir, obyekt nədir? Subyekt işi icra edən şəxsdir. Obyekt isə üzərində iş icra olunan əşyadır. Belə bir cümlə yazaq. Bağban ağac əkdi. Bu cümlədə bağban sözü subyektdir, yəni işi icra edən şəxsdir. Ağac sözü obyektdir. Çünki iş məhz ağacın üzərində icra olunur. Yəni obyekt üzərində iş icra olunan əşya deməkdir. Əkdi isə hərəkətdir. Yəni feildir. Məhz bu münasibətlərə görə fe'lin qrammatik məna növləri ortaya çıxır. Fe'lin 6 qrammatik məna növü var. Bunlara aiddir məlum növ, məchul növ, qayıdış növ, şəxssiz növ, qarşılıq birgəlik növ və icbar növ. Biz indi danışırıq nədən? Məlum növdən. Məlum növ. Məlum növ fe'llərdə iş görən məlumdur. Yəni, işi kimin icra etdiyi bilinir. Məlum növün xüsusi qrammatik göstəricisi, yəni xüsusi şəkilçisi yoxdur. Bura nümunələrdən qeyd edək. Uşaq qapını açdı. Uşaq qapını açdı. Baxın. İşi kim görür burada? Uşaq. Deməli, uşaq subyektdir, qapı obyektdir, açdı isə hərəkətdir. Yəni, işi icra edən şəxs məlumdur. Qonaqlar getdilər və s. Bu tipli nümunələri göstərmək olar. Biz qeyd etdik ki, məlum növün xüsusi qrammatik göstəricisi, yəni şəkilçisi yoxdur. Buna görə də əgər fe'lin digər 5 qrammatik məna növündə, yəni məchul, şəxssiz, qayıdış, qarşılıq birgəlik və icbar növlərdə deyilsə, məlum növ hesab olunacaq. Məsələn, kədərlənmək sözü bu söz məzmununda qayıdış növ anlayışı olsa belə, məlum növ hesab olunur. Sözün kökü kədər, lən leksik şəkilçi, mək isə qrammatik. Çünki burada lən şəkilçisi bütövdə ayrılmır. Söz fe'ldən yox, isimdən düzəlmiş fe'ldir və məlum növ hesab olunur. Biz bu tipli fe'llər haqqında qayıdış növdə biraz bundan sonra danışacağıq. Və qeyd edə bilərik ki, əgər deməli fe'lin 5 qrammatik məna növündə deyilsə, həmin fe'li biz məlum növ hesab edə bilərik. Biz qeyd etdik ki, məlum növün xüsusi şəkilçisi yoxdur. Bəzən belə anlaşılır ki, ümumiyyətlə məlum növ fe'llərdə heç bir şəkilçi işlənə bilməz. Xeyr, məlum növ fe'llərdə şəkilçi işlənə bilər. Məlum növ fe'llər sadə ola bilər quruluşca, düzəltmə ola bilər və mürəkkəb ola bilər. İndi hamısından yazaq, buradan danışaq. Biz deyə bilərik sadə fe'lə mən baxdım. Baxmaq burada sadə fe'ldir. Uşaqlar maraqlandılar.
və yaxud da ə, uşaq qabı sındırdı. Qabı sındırdı. Dostlar danışıb güldülər. Güldülər. Baxın, burada mən baxdım. Baxdım sadə feildir. Bax sözün kökü d keçmiş zaman qrammatik şəkilçidir. M isə bu da şəxs xəbərlik şəkilçisi, qrammatikdir. Burada qeyd edək. Uşaqlar maraqlandılar. Maraq sözün kökü, maraqlamaq feili dilimizdə yoxdur. Buna görə də lan şəkilçisi bütöv götürülür. D keçmiş zaman, lar isə cəm, yəni şəxs xəbərli üzrə cəm şəkilçisidir bu da. Maraqlandılar. Bu düzəltmədir. Uşaq qabı sındırdı. Burada da sın sözün kökü, dır leksik, d qrammatik. Dostlar danışıb güldülər. Bu isə mürəkkəb sözdür. Deməli, mən baxdım, burada sadə olacaq baxdım feili. Uşaqlar maraqlandılar. Uşaq qabı sındırdı. Bu ikisi olacaq düzəltmə. Yazaq bura düzəltmə. Dostlar danışıb güldülər. Bu olacaq mürəkkəb feil. Deməli, məlum növ feillər quruluşca həm sadə, həm düzəltmə, həm mürəkkəb ola bilir. Düzəltmə məlum növ feillər həm adlardan düzələ bilər, həm də feillərdən düzələ bilər. Elə bu nümunədə yazdığımız maraqlanmaq sözü adlardan düzəlmiş sözdür. Yəni maraq ismindən yaranıb. Ad deyərkən feildən başqa digər əsas nitq hissələri isim, sifət, say və s. nəzərdə tutulur. Uşaq qabı sındırdı. Burada isə sınmaq feilindən yaranıb. Dostlar danışıb güldülər. Bu isə mürəkkəb, məlum növ feildir. Digər qrammatik məna növləri isə quruluşca sadə ola bilməz, düzəltmə və mürəkkəb ola bilər. Çünki onların xüsusi şəkilçisi var. İndi biz bunu silək. Deməli, sonra nədən danışaq feilin qrammatik məna növü haqqında? Baxın, mən bu haqda digər növləri keçəndə də danışacağam. Hamısı üçün ayrı-ayrı qeydlərimiz var. Lakin burada da nə deyə bilərik? Yazaq bura qaralmaq sözünü. Hava qaraldı. Belə bir cümlə yazaq. Bu cümlənin məzmununa baxaraq deyə bilərik ki, qaralmaq feili qayıdış növdədir. Lakin biz bunu qayıdış növdə yox, məlum növdə götürürük. Niyə? Sözü öncə kök şəkilçi ayıraq. Qara sözün köküdür. L leksik şəkilçi, d isə qrammatik. Qara sözü sifətdir. Qaralmaq isə sifətdən yaranmış feildir. Sözün deməli hansı növdə olması üçün, yəni feilin qrammatik növünün hansında olması üçün bəzi nüanslara diqqət yetirmək lazımdır. İlk öncə söz feildən düzəlməlidir. Sonra sözün həm məzmununa baxmaq lazımdır, həm feildən düzəlmək məsələsinə baxmaq lazımdır burada. Bir dəqiqə. Bəli, bəzi məqamlara baxmaq lazımdır. Söz feildən düzəlməlidir. Sözün məzmununa da baxmaq lazımdır və eyni zamanda şəkilçisinə də baxmaq lazımdır. Baxın, buradakı l şəkilçisi ıl, il, ul, ül şəkilçisinin l-sı deyil. Hansı l-dır bəs? Al, əl şəkilçisinin l-sıdır. Qara, üstəgəl al. Və burada 2 dənə A var. Yəni sözün kökü A saat ilə bitib, şəkilçisi isə yenə A saat ilə başlayıb. Ona görə də şəkilçidəki saatı biz silirik və deməli
söz qaralmaq şəklində olur və söz olur məlum növdə. Yəni biz bunu qayıdış növ kimi götürmürük. Məlum növdən bu qədər. Məlum növə yenə qayıdacağıq digər növləri keçəndə. İndi danışırıq nədən? Məchul növdən. Məchul növ. Məchul növdə iş görən məlum deyil. İşin kim tərəfindən icra olunduğunu biz bilmirik. Şəkilçisi ıl, il, ul, ül, ın, in, un, ün və yaxud da n şəkilçisindən də istifadə edə bilirik biz burada. Məsələn, məktub yazıldı. Torpaq şumlandı. Burada n-dır artıq. Şumla, şumlan, şum, şumla, şumlan şəkilçi n-dır. Yəni bu tipli feillərdə işi kimin gördüyünü biz bilmirik. Məchul növdə obyekt subyektin yerini tuta bilir və mübtəda vəzifəsində işlənir. Obyekt subyektin yerini tutur. Baxın, biri var, deyə bilərəm ki, ana məktub yazdı. Bir də deyə bilərəm ki, məktub yazıldı. Ana məktub yazdı. Burada ana subyekt, məktub obyekt, yazdı isə hərəkət olacaq. Məktub yazıldı. Baxın, burada artıq subyekt yoxdur. Obyekt və hərəkət var. Bu feil məchul növdədir. Və subyekt gəlib nə iş görüb? Daha doğrusu obyekt gəlib nə iş görüb? Subyektin yerini tutub və olub mübtəda. Mübtəda vəzifəsində işlənib, yazıldı isə xəbərdir. Məsələn, deyə bilərik, rəssam şəkili çəkdi, bu olacaq məlum növdə. Şəkil çəkildi olacaq məchul növdə və şəkil sözü obyekt idi. Gəldi, oturdu harda? Subyektin yerində oldu mübtəda. Subyekti bərpa edə bilərik biz burada, lakin bu mübtəda olmayacaq, tamamlıq olacaq. Məsələn, burada qeyd edə bilərik, şəkil rəssam tərəfindən çəkildi. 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 Nə şəkil? Kim tərəfindən? Rəssam tərəfindən. Baxın, bu cümlədə subyekt rəssam sözüdür. Mübtəda adımı? Xeyr. Bəs nədir? Vasitəli tamamlıq. Vasitəli tamamlıq olarkən tərəfindən sözü vasitəsilə vasitəli tamamlığa çevrilir. Bir də nədən danışaq? Ümumiyyətlə, subyektlə mübtəda eyni anlayış deyil. Elə biz bunu buradan da gördük. Subyekt ayrı söz oldu, şəkil sözü oldu, daha doğrusu rəssam sözü oldu. Deməli, mübtəda oldu, şəkil sözü. Ümumiyyətlə, subyektlə mübtəda bəzən eyni şəxs ola bilər, bəzən isə olmaya bilər. İndi cümlələrimizi yazaq. Əli şeir oxudu. Və burada da qeyd edək, məktub ana tərəfindən yazıldı.
Birinci cümləmizdə Əli həm mübtədadır, həm də subyektdir. İş görən şəxsdir çünki şeir i oxudu deyə bilərik. Bu tamamlıq olacaq. Bu şəkildə və məktub ana tərəfindən yazıldı. Yazıldı. Nə məktub? Kim tərəfindən? Ana tərəfindən. Burada məktub obyektdir. Subyekt, yəni işi görən şəxs kimdir? Ana. Mübtədadırmı? Xeyr. Nədir bəs? Vasitəli tamamlıqdır. Tərəfindən sözü burada bizim köməyimizə çatıb və həmin sözü olub vasitəli tamamlıq. İndi bunları silək biz. İndi danışırıq biz nədən? Şəxssiz növdən. Şəxssiz növdən. Şəxssiz növdə burada da məhsul növdəki kimi iş görən məlum deyil. Yəni işi kimin gördüyünü biz bilmirik. Şəkilsi ıl, il, ol, ül və yaxud da ın, in, on, ün şəkilsi vasitəsilə düzəlir. Məsələn, filmə baxıldı. Qoşuna əmr edildi. Biz burada filmə kim baxıb bilmirik. Yəni həmin şəxs bizim üçün məlum deyil. Gizli qalıb. Qoşuna əmr edildi. Qoşuna kim əmr edib biz bilmirik. Bu xüsusiyyətlərinə görə şəxssiz növ feillər məhsul növ feillərə bənzəyir. Hər ikisində işi kim görüb bilmirik. Hər ikisində şəkilçilər eynidir. Bəs biz onları necə fərqləndirək? İndi mən sxem çəkəcəm. Bir tərəfdə qeyd eləyəcəyik biz şəxssiz növ feilləri. Bir tərəfdə isə məchul. Bu tərəfə məchul yazaq. Məchul növ. Bu tərəfə isə yazaq şəxssiz növ. Qeyd etdik ki, bunların şəkilçiləri də eynidir və hər ikisində iş görən məlumdur. İndi biz bunların fərqinə baxırıq. Baxın, məchul növdə mübtəda var. Şəxssiz növdə isə mübtəda yoxdur. Yoxdur. Deməli, bura yazaq, film çəkildi. Və yaxud da ərizə yazıldı. Çəkildi xəbər, nə film mübtəda, yazıldı xəbər, nə ərizə mübtəda. Şəxssiz növdə isə mübtəda olmur. Onun əvəzinə nə olur? Tamamlıq olur. Filmə baxıldı. Filmə baxıldı. Və yaxud da deyə bilərik, qonağa hörmət edilir. Hörmət edilir. Baxıldı. Nəyə? Filmə. Hörmət edilir xəbər. Kimə? Qonağa. Bunlar qonağa sözü və filmə sözü olacaq tamamlıq. Yəni mübtəda var deyiriksə, burada adlı kal var. Mübtəda yoxdur deyiriksə, adlı kal yoxdur. Bəs nə var? Tamamlıq. Yəni nə? Hansı hallar? Yönlü kal. A, ə, ya, yə. Yerli kal da, də. Çıxışlı kal dan, dəm.
Biz bu şəkilçiləri şəxssiz növlərdə daha çox görmüş oluruq. İndi mən sizə şəxssiz növ fe'llərin siyahısını verəcəm. Hansı ki, bu fe'llər ən çox işlənən şəxssiz fe'llərdir. Baxaq. Hansılardır? Dedik baxılmaq sözü. Əməl olunmaq. Əmr edilmək. Hörmət edilmək. Riayət edilmək. Nəzərə alınmaq. Diqqət yetirilmək. Rast gəlinmək. Təsadüf olunmaq və yaxud da edilmək. Yazaq buradan. Təsadüf edilmək. Olunmaq da ola bilər, yəni eyni mənaya gəlib çıxır. Kömək edilmək. Kömək edilmək. Toxunulmaq, inanılmaq. İnanılmaq da yazaq. İnanılmaq. Sonra icazə verilmək. İcazə verilmək. Söz verilmək. Yol verilmək. Sonra istifadə olunmaq yazmamışıq. Məncə yox, onu da yazaq. Olunmaq. Bu sözlərimiz, deməli, nə yazıq? Yazıq baxılmaq, əməl olunmaq, əmr edilmək, nəzərə alınmaq. Bəli, demək olar nəzərimizdə tutduğumuz bütün sözləri yazmışıq. İndi gəlin bu sözləri biz cümlədə işlədək. Ondan sonra daha yaxşı görmüş olacaq. Məsələyə baxıldı. Baxın, burada mübtəda yoxdur, tamamlıq var. Tapşırığa əməl olundu. Tapşırığa, tamamlıq. Qoşuna əmr edildi. Əmr edilmək. Daha doğrusu qoşuna sözü, yenə tamamlıq. Qonağa hörmət edilir. Qonağa tamamlıq. Qanunlara riayət edilir. Qanunlara tamamlıq. Məsələn, nəzərə alınmaq sözü ilə bağlı saat bir cümlə ağlıma gəlmədi. Diqqət yetirilmək. Məsələn, onun geyininə diqqət yetirilir. Qidalanmasına məsələn diqqət yetirilir, belə ola bilər. Sonra rast gəlinmək. Məsələn, Xəzərdə müxtəlif balıq növlərinə rast gəlinir. Təsadüf edilmək, elə bu da Xəzərdə müxtəlif balıq növlərinə təsadüf edilir. Kömək edilmək, yaralıya kömək edildi, yardım edilmək də olar, eyni mənaya, eyni anlayışa gəlib çıxacaq. İnanılmaq, onun sözlərinə inanıldı. İcazə verilmək, bu da həmçinin söz verilmək,
Direktora söz verildi. Baxın, bu da tamamlıqdır. Yazıda xətaya yol verilib. Yazıda xətaya. Bu da olacaq tamamlıq. İstifadə olunmaq. Məktəblərdə kompüterdən istifadə olunur. Baxın, məktəblərdə dadə şəkilsi, kompüterdən çıxışlı qal şəkilsi damdan işlənib. Bu da olacaq nə? Deməli, şəxsiz növ feillər. İndi biz buranı silək. Və şəxsiz növ feillər haqda mən bir qeyd yazacağam bura. Deməli, burada qeyd edək ki, şəxsiz növ feil əgər cümlədə xəbərdirsə, baxın, xəbərdirsə deyirəm. Bu zaman deməli biz deyə bilərik ki, həmin cümlədə mübtəda yoxdur və onu bərpa etmək də mümkün deyil. Tapşırığa əməl olundu. Tapşırığa əməl olundu. Əməl olundu. Xəbər nəyə? Tapşırığa, tamamlıq. Baxın, əməl olunmaq bu şəxsiz növ feilimizdir. Cümlədə xəbər mövqeyində, xəbər vəzifəsində çıxış edibdir və bu cümlədə mübtəda yoxdur. Onu bərpa etmək də mümkün deyil. Yox, əgər cümlədə şəxsiz növ feil varsa, lakin o xəbər deyilsə, yəni hər hansısa bir tərkibləri, məsdər feil, sifət feil, bağlama tərkibinin içərisində yer alırsa, həmin cümlədə mübtəda ola bilər. Deyir ki, sənədlərə baxılanda mən orada olmamışam. Olmaq burada var olmaq, mövcud olmaq baxımından da biz bunu ayrıca xəbər kimi, müstəqil xəbər kimi götürə bilərik. Olmamışam ki, mən, harada, orada yer zərfliyi, nə zaman, sənədlərə baxılanda, bu isə anda feili bağlama tərkibi, zaman zərfliyidir. Baxılmaq feili burada şəxsiz növ feildir. Lakin şəxsiz növ feil işlənməyinə baxmayaraq cümlənin mübtədası var. Niyə görə? Çünki cümlənin xəbəri şəxsiz növ deyil. Şəxsiz növ tərkiblərin içində yer alır. Ona görə də əgər bizə doğru-yanlış fikirlərin içərisində deyilsə ki, deməli, şəxsiz növ işlənən cümlədə daha doğrusu mübtəda ola bilməz, bu yanlışdır. Şəxsiz növün xəbər olduğu cümlədə mübtəda ola bilməz. Amma şəxsiz növ işlənən cümlədə mübtəda ola bilər. Baxın, elə mənim bu cümləmdə, ikinci cümləmdə şəxsiz növdə olan feil işlənib və burada mən sözü mübtədadır. Bu şəkildə. Şəxsiz növ haqda məncə hər şey dedik, demədiyimiz heç bir şey qalmadı. İndi isə biz danışırıq nədən? Qayıdış növdən. Qayıdış növ. Qayıdış növdə subyekt işi öz üzərində icra edir. Şəkilçisi ıl, il, ul, ül, ın, in, un, ün və n-dır. Yazaq bura gül açıldı. Burada subyektlə obyekt eyni söz olacaq. Gül həm subyektdir, həm də obyekt. Niyə? Çünki işi görən güldür. Buna görə subyekt hesab olunur və öz üzərində icra edir. Ona görə də olacaq obyekt. Və qayıdış növ şəkilçi baxımından məhcul növə oxşuyur. Lakin bunların fərqi var. Məhcul növdə işi kim icra edirsə, biz onu bilmirik. Amma qayıdış növdə
İş subyektin öz üzərində icra olunur və iş görən məlumdur. Yəni işi kimin icra etdiyi məlumdur. Məsələn, yazaq bura Əsgər irəli atıldı. Bir də yazaq top atıldı. Əsgər irəli atıldı. Burada hərəkət öz-özünə baş verib. Yəni əsgər özünü irəli atıb. Heç kim ona toxunmayıb. Və subyekt, yəni əsgər işi öz üzərində icra edir. Bu olacaq qayıdış növ. İş görəndə məlumdur. İş görən elə əsgərin özüdür. İşi öz üzərində icra edib. Top atıldı. Bu isə məchul növdədir. İşi kimin gördüyü məlum deyil. Və iş subyektin üzərində icra olunmur. Biz bunları bu şəkildə fərqləndirəcəyik. Dilimizdə bəzi feillər var ki, həm məchul, həm də qayıdış növdə işlənə bilir və biz onları cümlə daxilində bilirik ki, hansı hansına aiddir. Bunu biz cümlə daxilində bilirik. Deməli, bura yazaq ki, belə bir sxem çəkək. Bura yazaq məchul növ. Sağ tərəfə isə yazaq qayıdış növ. Baxın, atılmaq sözünü dedik. Əsgər irəli atıldı. Oldu qayıdış. Top atıldı. Oldu məchul növ. Digərlərindən də danışaq. Məsələn, qapı açıldı. Kiminsə tərəfindən açılıb. Biz bunu bilmirik kimdir. Məchul bir şəxsdir. Bilinməyən bir şəxsdir. Amma hava açıldı. Bayaq da gül açıldı yazılmışdıq. Bu olacaq qayıdış. Öz üzərində baş verib. Hərəkət. Sonra cinayətkar tutuldu. Tutulmaq sözünü burada verə bilərik. Cinayətkar tutuldu. Kiminsə tərəfindən təbii ki. Yəni amma həmin şəxsin adını biz vermirik. Yəni polisdirmi, kimdirsə biz o adamın adını vermirik. Bu cinayətkarı tutan şəxs kimdir? Cinayətkar tutuldu. Bu oldu məchul. Hava tutuldu. Göyün üzü tutuldu. Olacaq nə? Qayıdış. Göyün üzü tutuldu. Bu olacaq qayıdış. Sonra otaq bəzəndi. Kiminsə tərəfindən. Bu məchuldur. Qız bəzəndi. Öz üzərində icra edib hərəkəti. Bu olacaq qayıdış. Deməli, deyə bilərik ki, məsələn, limon sıxıldı. Bu məchuldur kiminsə tərəfindən. Ürəyim sıxıldı. Bu olacaq qayıdış. Və yaxud da məsələn, çəkilmək sözün. Film çəkildi. Məchul. Düşmənlər geriyə çəkildi. Düşmən geri çəkildi. Bu olacaq qayıdış. Yəni bunlar bu şəkildə. İndi biz nədən danışırıq? Bəzi feillər var ki, məzmun etibarilə qayıdış feillərə bənzəyir. Amma biz onları qayıdış növdə olan feil kimi götürmürük. Məlum növdə olan feil kimi götürürük. Səbəbi isə bunların şəkilçisi ilə bağlıdır. Biz dedik ki, feilin qrammatik məna növlərində həm şəkilçi, həm məzmun, həm də sözün feildən düzəlməsi. Bu üç
amil vəhdət təşkil etməlidir. Əgər bunlardan biri pozularsa, onda iş dəyişir. Yəni biz onu həmin qrammatik məna növündə götürmürük. Mən sözləri cümlələr üzərində verəcəm. Onda daha rahat, aydın görmüş olaq. Məsələn, yazaq bura. Uşaq şadlandı. Uşaq şadlandı. Bəzən deyilə bilər ki, bu qayıdış olsun da uşaq öz-özünə şadlanır. Bəli, gözəl, amma xeyr, belə olmur bu. Şad sözün köküdür burada. Şadlamaq feili Azərbaycan dilində yoxdur. Şadlamaq. Biz burada lan şəkilçisini bütöv götürəcəyik. D heç bu keçmiş zamandır, qrammatikdir, bundan işimiz yoxdur. Bizim dərdimiz burada lan lənlə bağlıdır. Baxın, əgər lan lən parçalanardısa, lanı ayrı, n-nı ayrı götürsəydik, təbii ki, məzmuna baxıb, məzmundan çıxış edib bunu qayıdış növ kimi götürmək olardı. Amma lan burada bütövdür və qayıdış növün şəkilçisi lan şəkilçisi yoxdur. Bayaq qeyd etdik ki, qayıdış növün şəkilçisi ıl, il, ul, ül, ın, in, un, ün və yaxud da n-dır. Yəni, lan deyə bir şəkilçi yoxdur, lan, lən, qayıdış növdə. Bunlar isimdən yaranmış, nədir bu söz? Feildir. İsimdən nə yaratmışıq? İsim nə düzür istəyirəm? Şad necə? Sifətdir bu. Sifətdən nə yaratmışıq? Şad necə? Şadlan nə idi? Feil. Baxın. Və üstəgəl burada lan lən şəkilçisi də şikorladı. Yəni, məzmun qayıdış növü bildirsə də, biz bunu məlum növ kimi götürəcəyik. Və yaxud da döyüşçülər ruhlandı. Müəllim, döyüşçülər özünə ruhlanır da. Bu niyə görə götürmürük ki? Yəni heç kim belə deyək də onları yəni burada iş bilinməyən bir şəxs tərəfindən icra olunmur da. Döyüşçülər bəli, iş görən şəxs var və bunlar öz-özünə ruhlanırlar. Səbəb də bayaqki kimidir. Ruh sözün köküdür. Landır burada şəkilçi. Yenə də ona görə olacaq məlum. Saçı yağlandı. N-nın üzərində yox. Yağlandı. Baxın. Yağ sözün köküdür. Yağla və yağlan sözləri var axı müəllim. Bəli, var. Amma bu cümləyə uyğundurmu? Xeyr. Biz saçı yağlayırıqmı? Təbii ki, yox. Ona görə də lan lən şəkilçisi burada bütövdür. D yenə keçmiş zaman qrammatik bu heç. İsimdən yaranmış feildir və lan lən şəkilçisi qayıdış növün şəkilçisi deyil. Nə olsaydı düşünmək olardı. Xəmir yağlandı. Gəlin bu sözü də yazaq. Daha doğrusu bu cümləni. Yağlanmaq sözünü bir də belə verək. Xəmir yağlandı. Yağ sözün kökü yağla, yağlan, yağlandı. Bəli, xəmiri yağlamaq olar. Bu təbii bir proses haldır. Bu isə olacaq məchul növ. Bu ilk 3 cümləmiz oldu məlum növdə. Xəmir yağlandı oldu məhcul növdə. Amma bu qayıdış ola bilmir. Bu şəkildə sonra meyvə sulandı. Yəni yetişdi mənasında. Bura yazıram yetişdi. Su sözün kökü, lan bütöv, d da öz yerində. Baxın, su, nə, sulan, nə et. İsimlər feil yaratdı bu şəkilçi, lan lən şəkilçisidir. Lan anlayını ayırmaq olardı müəllim, baxır sənin o cümləndəki mənana. Ağaclar sulandı olsa, yəni buna su vuruldu da, yəni bu mənada, belə. Gəl yazaq bunu. Ağaclar
Sulandı. O da yağlandı sözü kimidir. Su sözün kökü sula, sulandı. Bu olacaq məchul növdə. Kimisə tərəfindən bilinməyən bir şəxs. Bağban da edə bilər və yaxud da hansısa bir şəxs. Evdəki insanlar da edə bilər, problem deyil. Bu olacaq məchul növdə. Yenə qayıdış növ olmadı. Ağzım sulandı sözü də olacaq məlum növdə. Biz ağzı belə deyək də sulamırıq. Yəni su sözün kökü orada lan şəkilçisi bütövdür. Ayrılmır. Siyahını davam etdirək. Çünki bu sözlərin hamısı ayrı-ayrılıqda test suallarına düşür. Bunları biz dərindən bilməliyik ki, sonradan ağlımızda sual işarəsi qalmasın. Hər hansı bir yaddan çıxan bir söz, bir cümlə testə düşə bilər. Və biz orada çətin vəziyyətdə qala bilərik. Sonra ata qocaldı. Kədərlənmək sözünü yazmadım. Hə, onu da yazım. Tamam. Ana kədərləndi. Qoy bunu da yazam. Ana kədərləndi. Lan hissəsi ilə bitirim, sonra keçim digərlərinə. Yenə həmin proses. Kədər sözün kökü, kədərləmək sözü dilimizdə yoxdur. Lən bütövdür və bu qayıdış növ hesab olunmayacaq, olacaq məlum növ. İndi yaza bilərəm digərlərini. Ata qocaldı. Müəllim, ata öz-özünə qocalır da. Bunu niyə qayıdış növ götürmürsünüz? Ona görə qayıdış növ götürmürük ki, bəli, məzmunda qayıdış növ var, amma sözü gəlin kök şəkilçiyə ayıraq. Baxın, təkcə məzmundan çıxış edib felin qrammatik növlərini götürmək olmaz. Bu bizi yanlışlığa gətirib çıxarda bilər. Qoca sözün köküdür. L leksik şəkilçidir, D qrammatik. Həmin bu L var ha, bu bilirsiniz hansı L-dır? Sifətdən feil yaradan şəkilçimizdir. Al-əl şəkilçisinin L-sıdır bu. Al-əl şəkilçisinin L-sıdır. Qoca necə sifətdir? Qocal neyt feildir. Sifətdən nə yaratmışam? Feil. Və həmin bu şəkilçi L, al-əl şəkilçisinin L-sıdır. Söz belə olub da, qoca üstə gəl al. Sözün sonu A saati ilə bitib, şəkilçi də A saati ilə başlayıb. Biz nə iş görürük? Şəkilçinin ilk saatini atırıq gedir. Olur qocal. Qoca al olmayacaq ki. Və həmin L da budur. Al-əl şəkilçisinin L-sıdır. Yəni biz bunu götürüb ıl, il, ul, ül şəkilçisinin L-sı olaraq hesab etməyək də. Belə eləsək aləmi korlamış olacaq. Digər sular duruldu. Bax, həmin prosesi yenə izlənilib. Duru necə sifətdir? L leksik şəkilçidir. Al-əlin L-sıdır bu da. Və bu da olacaq məlum növ. Ümumiyyətlə, bu yazdıqlarımın hamısı bunlar məlum növdədir. İnsan ucalır öz zəhməti ilə, öz adı ilə, öz əməyi ilə ucala bilir. Uca, ucal. Yenə sifətdən al-əl şəkilçisi vasitəsilə feil yaratmışam. Bu da həmin L-dır. Hava qaraldı. Məşhur cümləmiz. Bəli, öz-özünün qaralır. Onu heç kim qaraltmır. Amma yenə həmin prosesdir. Sifətdən feil yaratmışıq. Və bu al-əl şəkilçisinin L-sıdır. Yəni, bütün bunların hamısında al-əl şəkilçisindəki L-nı görmüş oluruq. Qayıdış növü olması üçün söz feildən yaranmalıydı. Və şəkilçisi də ıl ilə olmalıydı. Və yaxud da L, və yaxud da ın, onun və s. Yəni, həmin bu al-əl şəkilçisi sifətdən feil yaratmış şəkilçidir. Bu şəkildə və son olaraq da deyə bilərik ki, qayıdış növdə məsələn, geyinmək sözü, soyunmaq sözü, çırmanmaq,
Baxınmaq sözü də düşə bilər. Baxın, bunlar da qayıdış növdə hesab olunur. Qızınmaq sözü, bunlar da qayıdış növdədir. İndi biz danışırıq qarşılıq birgəlik növdə. Yazaq burdan. Qarşılıq birgəlik növ. Qarşılıq birgəlik növdə işin icrası üçün ən azı 2 şəxs olmalıdır. Şəkilçisi ış, iş, uş, üş və yaxud da şıdır. Qarşılıq məzmunda bildirə bilər, birgəlik məzmunda. Qarşılıq məzmunu odur ki, qarşılıq növdə, yəni biz bunu əgər ayrı-ayrılıqda bölüb keçsək, qarşılıq növdədirsə əgər feil, hərəkət qarşı-qarşıya icra olunur və feil şəxsə görə, kəmiyyətə görə dəyişərkən həm təkdə ola bilir, həm də cəmdə ola bilir. Məsələn, görüşmək. Deyə bilərəm, mən görüşdüm təkdə. Baxın, bu qarşı-qarşıyadır. Və yaxud da cəmdə biz görüşdük. Həm təkdə, həm də cəmdə gələ bilər. Feil işlənə bilər. Mən görüşdüm, biz görüşdük, sən görüşdün, siz görüşdünüz, o görüşdü, onlar görüşdülər və s. Yazışmaq sözü, görüşmək, baxışmaq feilləri, bunlar dəyişmək olsun, atışmaq, bunlar qarşılıq növdədir. Birgəlikdə isə, deməli, burada hərəkət birgə şəkildə həyata keçirilir, işin icrası birgə şəkildə həyata keçirilir və bunlar şəxsi və kəmiyyətə görə dəyişərkən tək üzrə yox, cəm üzrə dəyişir feil. Məsələn, mələşmək, hürüşmək, ağlaşmaq, gülüşmək, yığışmaq, bu tipli feillər, bunlar birgəlik növdədir. Məsələn, buna hə demişdik, amma mən ağlaşdım deyə bilmirik. Bu belə olmaz. Mən ağlaşdım. Biz buna nə deyəcəyik? Yox, amma biz ağlaşdıq olar. Yəni, tək üzrə yox, cəm üzrə dəyişə bilir. Yəni, bu şəkildə. Və dilimizdə bəzi feillər var ki, biz orada ış, iş, uş, üş hissəsini görürük və o saat qaçıb deməyək ki, bu qarşılıq birgəlik növdə olan feildir. Bunlar qarşılıq birgəlik növdə olmaya da bilərlər. Bunlar hansı feillərdir? Yazaq siyahısını burada. Yarışmaq, qarışmaq, barışmaq, alışmaq, güləşmək, danışmaq, bu tipli feillər, deməli, çalışmaq da yazmışıqmı? Xeyr. Və s. yazaq. Bu tipli feillər məlum feillərdir və sadə feillərdir. Sadə, məlum növ. Niyə? Ona görə ki, biz bu sözləri kök şəkilçiyə ayırarkən ış, iş, uş, üş şəkilçi deyil. Sözün tərkibində, kökündə yer alan bir hissədir. Baxın, yar sözü ilə yarışmağın heç bir əlaqəsi yoxdur. Yar sözünün hansı mənada işləməkdən asılı olmayaraq. Yarış bütöv kökdür.
Yəni yarışanda nəyəsə yarmırsan da. Maq qrammatikdir, bunlar hamısı məzdərdir. Qar və qarşının heç bir əlaqəsi yoxdur, bu bütöv kökdür. Bar və barışın heç bir əlaqəsi yoxdur, bu bütöv kökdür. Almaqla alışmağın nə əlaqəsi var? Alışmaq anonim feildir, yanmaq, bir də vərdiş etmə mənaları var, amma yenə də bunun almaq sözlə heç bir əlaqəsi yoxdur. Güllə güləşməyin əlaqəsi yoxdur, yəni güləşəndə gülmürsən. Əksinə pis vəziyyətdə qalırsam. Danışmaqla danmağın heç bir əlaqəsi yoxdur. Çalışmaq bütövdür. Bu şəkildə bunlar sadə və məlum növ feillər hesab olunur. Dilimizdə bəzi feillər də var ki, həmin feillər qarşılıq birgəlik məzmunu bildirir. Yəni məzmuna baxanda qarşılıq birgəlik növ feillərə oxşuyur. Necə ki, bayaq biz qayıdış növdə baxanda görmüşdük ki, onlar qayıdış növə oxşuyur, amma qayıdış növü çıxmadı. Burada da həmin o feillər var. Qayıdış növdə biz lan-lən haqda danışanda ondan istifadə etdik. Daha çox indi isə laş-ləşdən danışacağıq. Laş-ləş şəkilçili feillərimizdən. Məsləhətləşmək. Yazaq bura. Məsləhətləşmək. Baxın, sözün kökü məsləhətdir. Məsləhətləmək yoxdur da, düzdür. Laş-ləşi ayıra bilmərəm axı mən burada. Bütöv götürəcəm. Mək isə bu heç bu qrammatik məzdərdir. Və laş-ləş şəkilçisi də qarşılıq birgəlik növün şəkilçisi deyil. Qarşılıq birgəlik növün şəkilçisi ış, iş, üş, üş və yaxud da şıdır. Yəni laş-ləş adlı bir şəkilçisi yoxdur. Məsələn, salamlaşmaq sözünü buradan yazaq. Salamlaşmaq. Bunu kök və şəkilçi ayıraq. Salam sözün kökü, salamlamaq sözü dilimizdə var, ayıra bilərəm. Şını da ayırdım. Maqda bu da qrammatik. Bəli, həmin bu şı tək işləndiyi üçün, yəni ış, iş, uş, üş həmin o şı şəkilçisidir. Yəni biz bunu qarşılıq birgəlik növdə olan feil kimi götürə bilərik. Amma məsləhətləşmək sözündə həmin o laş-ləş şəkilçisi bütöv olduğu üçün onu biz ayırıb deyə bilmirik ki, bu qarşılıq birgəlik növdədir. İndi mən bu sözü silim. Bunu nümunə üçün, müqayisə üçün yazmışdım. Bu bizə mane olmasın burada. Sonra yazaq halallaşmaq. Halallaşmaq. Yenə halal sözün kökü. Halallamaq yoxdur, laş bütöv və bu olacaq məlum növ. Məktublaşmaq. Məktublamaq sözü yoxdur dilimizdə. Baxın, bir də bir məsələyə aydınlıq gətirmək istəyərdim elə burada yeri gəlmişkən. Bəzən deyirlər ki, yəni əslində bizim bu videolarımızda həm ola bilər abituriyentlər də baxsın və yaxud da müəllimlər də hər ehtimala qarşı deyirəm ki, yəni ola bilər ki, dəqiq bilməyənlər də olsun, bu təbii bir haldır. Ayırarkən, məsələn, məktub sözün kökü götürdük, tamam. Məktubla sözü deyirəm ki, var dilimizdə, deyir ki, hə, var da müəllim, bəs məktubla. Sən onu niyə elə götürürsən, məktubla? Hə, bu axı doğru izah deyil. Doğru izah odur ki, sən ona maq-məki artır. Bax, mən bayaqdan elə izah edirəm. Məktublamaq. Ən yaxşısı bu maq-məki artırmaqdır, o səni çaşdırmayacaq. Çünki sən bəzən onu artırmazsan, maq-məki, onu götürərsən məktubla, nə bilim, qoşma kimi, bağlayıcı kimi, nə bilim, nəsə bir şey və bu səni çaşdıra bilər. Ondan sonra ən yaxşısı sən lalədən burada üzərinə maq-məki artır. Feil olaraq. Məktublamaq varmı? Ayrı vermə məktubla. Deyirəm ki, müəllimə, deməli, məktublamaq varmı? Bax, mən deyirəm sənə. Deyirsən ki, yox, vəssalam da, laş bütövdür. Yəni bu şəkildə. Sözləşmək. Burada da laş-ləş bütövdür. Vidalaşmaq. Vidalamaq sözü Azərbaycan dilində yoxdur. Laş-ləş bütöv şəkilçimizdir.
Məlum növdür bu da. Xudahafizləşmək sözü var. Xudahafizləşmək. Yenə xudahafiz sözü. Bütövləşmək. Bunlar məlum növdə düzəltmə sözlərdir. Sadə yox. Yazaq düzəltmə. Məlum növ. Bu şəkildə. Bunlar belə. Sonra yığışmaq və toplaşmaq sözünü biz götürək birgəlik növdə. Çünki mən yığışdım, mən toplaşdım. Görürsüz, mən bunu tək üzrə dəyişə bilmirəm, amma cəmlər üzrə dəyişə bilirəm. Bu olsun birgəlik növ feillər. Və bir də dilimizdə bəzi feillər var ki, bunlarda ış şəkilsi var. Sadəcə olaraq biz burada qayıdış növ məzmunu görürük. Qayıdış növ məzmunu olsa da bunlar demək ış şəkilsi ilə işlənir və olur nə? Məlum növdə. Hansı feillərdə olar? Gəzişmək. Yazaq bura. Girişmək. Qızışmaq sözü var dilimizdə. Büzüşmək. Burada burada biz şəkilsini gördük. Oxşadı. Yəni təbii ki, biz bunu qarşı növ götürməyəcəyik. Çünki qarşı növün şəkilsi işləmir. Şəkilsi sadəcə burada bilirsiniz, məzmunu var. Qarşı növün məzmunu var. Bunlar olacaq məlum növ. Məlum növ. Bu sözlər də bizə lazım və çox düşən sözlərdəndir. İndi danışırıq nədən? İcbar növdən. İcbar növdə hərəkəti danışan və yaxud da haqqında danışılan şəxs icra etmir. Başqası icra edir. Yazaq bura icbar növ. Və şəkilçisi isə dir, dur və yaxud da t şəkilçisi olacaq. Hərəkətin icrası üçün ən azı 2 şəxs lazımdır və 2-dən daha çox da, yəni subyekt lazım gələ bilər. Məsələn, yazaq ki, bura müəllim yazaq bu şəkildə yazaq. İnşa yazdırdı. Və digər cümləmizdə yazaq. Müəllim uşaqlara, şagirdlərə inşa yazdırdı. Yəni burada şəxsin biri göstəriş verir, digəri həmin işi yerinə yetirir. Müəllim inşa yazdırdı. İşi görən müəllimdirmi? Xeyr. İşi görən şəxs başqasıdır. Göstəriş verən müəllimdir. İşi görən şəxs başqasıdır. Müəllim şagirdlərə inşa yazdırdı. Artıq burada müəllim subyektin biridir. Şagirdlər isə ikinci subyektdir və əgər ikinci subyekti biz cümlədə veririksə, A yönlü kal şəkilsindən istifadə etmiş olacağıq. Verməyə də bilərik. Görürsünüz, yəni birində işlətmişəm, birində yox. Hər ikisi ola bilər. Bunların heç birinin problemi yoxdur. Bu şəkildə, məsələn, t-ya da ad verə bilərik, oxutmaq. Oxutmaq feili deməli işlənə bilər hansı mənalarda? Məsələn, yazaq ki, bunu silək.
Yaza bilərik ki, nənəm məktubu oxutdu. Bu olacaq icbar. Niyə? Çünki nənə işi başqasına icra etdirib də, özü icra etməyib. Nənə deyib, göstəriş verib, işi başqası icra edib. Amma yazsaq ki, övladını xaricdə oxutdu. Bu təhsil almaq baxımındandır. Bir şeyi üzünü oxumaq mənasında deyil. Və bu olacaq məlum növ. Mirzə Ələkbər Sabirin şeiri var, deyir: Oğul mənimdir əgər, oxutmuram əl çəkin, eləməyin dəngəsər, oxutmuram əl çəkin. Bax, o həmin budur. Yəni təhsil vermirəm ona. Burada işi özü icra edir və buna görə də olur məlum növ. İndi isə bəzi fe'llərimiz var ki, həmin fe'llərin tərkibində dır-dir, dur-dur şəkilsini görürük. Amma biz həmin fe'lləri götürmürük icbar növ. Niyə? Çünki işi başqası yox, elə özümüz də görə bilərik. Ona görə yandırmaq sözünü yazaq. Söndürmək. Sındırmaq. Bildirmək. Dəyişdirmək. Öldürmək sözdə var. Güldürmək, qızdırmaq. Qızdırmaq. Çatdırmaq. Deməli, yandırmaq, söndürmək, sındırmaq dedik, bildirmək, dəyişdirmək, güdürmək. Demək olar, nəzərimizdə tutduğumuz bütün sözləri burada qeyd etdik. Məsələn, dayandırmaq sözdə ola bilər, gəzdirmək. Sözdə yazaq. Bu sözlərin içərisində qaldırmaq sözünü də yazaq. Onu sona saxlamışam. Baxın, bu söz sadə sözdür, qaldırmaq sözü. Qalla qaldırın əlaqəsi yoxdur da. Bu bütöv kökdür. Maq orada qrammatik şəkilçidir, bu heç. Amma digər sözlərdə dır-dir, dur-dur şəkilçisi var. Sadəcə icbar növünün şəkilçisi deyil. Yan, yandır, yandırmaq, sön, söndür, söndürmək hamısı bu şəkildədir və bir-bir ayırmıram. Maq demək ki, onsuz da bilirsiniz ki, qrammatik şəkilçidir. Dır-dir, dur-dur burada leksikdir. Sadəcə icbar növ deyil. Niyə? Məsələn, işığı yandırdım. Bunu özüm eləmişəm də. Yaxud da sən yandırdın, sən özün eləmisən. Sən gedib deməmisən ki, başqası icra eləsin, yox. Və yaxud da öldürmək. Kimsə öldürür. Bunu da özü eləyir. Bu olacaq məlum növ. Yox, əgər bundan istəyirsinizsə icbar növ yaratmaq, bir dənə də t artırın. Yandırtmaq, söndürtmək, öldürtmək. Onda deməli, işi başqasına icra etdirmiş olacaqsınız və yaxud da gətirtmək. Bax, bu da olacaq. Deməli, icbar növdə. İcbar növ haqqında da bu qədər. Məncə hər şeyi dedik. Bu
Bu şəkildə videolarımız sizə maraqlıdırsa bəyənib paylaşa bilərsiniz. Sağ olun, salamat qalın.